Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində təcili satılan Padmayıq mənzili çəkib təqdim edirik. Mənzilimiz 46 kvadratdır, bir otağın 2 otağa düzəlmə, təmirsiz mənzildir. Tam hazır təmirə buraxılmış binadır, görürsünüz. Binamız səliqəli, liftinə qədər qoyulub hazır şəkildə. Kommunallar çəkilib. Deməli mənzilə daxil olur. Mənzil təcili satılır. Hazır binada 1 kvadratı 950 manata təklif olunur. 8 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Bura bir otaqdır. Deməli, çıxaq eyvana, bura eyvan kimi istifadə olunur. Qaz ağacını görürsünüz, qaz ağacı quraşdırılıb, hazır. Yəni 950 manat adətən belə mənzillər satılmır, bu təcili satıldığı üçün. Özdə kvadratı balacadır, 46 kvadratdır. Büdcəsi aşağı olan müştərilər üçün əla təklifdir. Tam hazır səliqəli binadır. Alıb ürəyiniz istəyən kimi bir otağın 2 otağa düzəldə bilərsiniz. Nəzərinizə çatdırım. Orta mərtəbə, orta blokdur. 2-ci mərtəbədir. 46 kvadratdan ibarət çox gözəl bir mənzildir. Təcili şəkildə satılır. Mənzillə bağlı əlavə nəsə sual olarsa, məlumat almaq istəsəniz, aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Deməli, bir daha qeyd edirəm. 8 mərtəbəli tam, belə deyək, təmirə buraxılmış mənzildir. Binadır. Düzdür, yaşayış yoxdur, amma hamı təmirə başlayıb. Siz də alıb günü sabahdan təmirə başlaya bilərsiniz. 1 kvadratı 950 manata təcili satılır.